Assalamu alaykum dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah ata la gecəmizi, günümüzü xeyirli bərəkətli eləsin. Uca Allah ata dualarımızı qəbul eləsin. Gözəl bir nəsihət oxudum, istədim sizlərlə paylaşım. Qaləllahu təala Allah təala Qurani-Kərimdə buyurur. Fəsabəhumullahü bimə qəlu. Onların dediyi sözlərinə görə Allah təala onlara savab yazdı. Yəni dediyi sözlər yaxşı sözlərdir. Dediği sözdə zikirdir. Danışanda yaxşı danışır. İnsanlarla gözəl danışır. Və həmçinin Rəbbimiz buyurur: "Yenə də və lu'inu bimə qalu" dediklərinə görə sözlərinə görə onlar lənət olundu. Yəni sözün nəticəsi budur. Ya savabdır, ya da ki lənətə düşərsən, Allahın qəzəbinə düşərsən. Ona görə danışdığına fikir ver. Görsən ki bəzi insanlar ağzında çox rahat bir şeyə dönür. Flan kəs kəfirdir, flan kəs dönüydür, flan kəs belədir. İstədiyi adamı təkfir eləyir. Bu doğru deyil. İnsan danışdığına fikir verməlidir. Sənin ehtiyacın yoxdur kimlər üçün kafir hökm verəsən və yaxşı kimlər haqqında pis fikir verəsən. Ona görə insan gələ fikir versin. Bu iki şeyin arasındadır. Fəhsehəbəhumullah biməqalu. Ya Allah, onların dediklərinə görə savab yazdı və lu'inu biməqalu ya da ki dediklərinə görə, sözlərinə görə lənətləndi. Allahu Teala bizləri, uca Allahu Teala lənətindən, bülkər olmaqdan qorusun, qəzəbindən qorusun. Allahu Teala dilimizi hər zaman yaxşı sözlər deyən dillərdən əyləsin. Uca Allahu Teala dualarımızı qəbul eləsin. Uca Allahu Teala bizləri bağışlasın, bizlərə cənnətini bəxş eləsin. Allahu Teala bizdəni valideynlərimizin yerini cənnət eləsin. Allah səh rəhmətini bizlərə bol bol versin, ruzumuzu bol eyləsin, dualarımızı qəbul eləsin. Uca Allah ata bizim bu gözəl vətənimizi fitnələrdən, fəsaddlardan qorusun. Fitnə fitnəkarlar, fəsədkarların şər əməllərindən qorusun. Ey Rəbbimiz, dualarımızı qəbul elə, sevindir bu aciz bəndələrimizi.